Washington niyə Moskvanın əlini gücləndirir? Azərbaycana münasibətdə Rusiya Amerikadan daha səmimi görünür nonsens yoxsa? Azərbaycan və Ermənistan rəhbərlərinin 4-cü Brüssel görüşünə sayılı günlər qaldı. Xəbər verildiyi kimi, avqustun sonuncu günü Prezident İlham Əliyev və Başnazir Nikol Paşinyan Avropa İttifaqı Şurası Prezidenti Charles Michelin vasitəçiliyi ilə növbəti dəfə bir araya gələcəklər. Görüş ərəfəsində ABŞ Dövlət Departamentinin Qafqaz üzrə xüsusi nümayəndəsi, eyni zamanda ATƏT Minsk qrupunun həmsədri vəzifəsinə Filip Riker adlı yeni şəxsi təyin eləməsi isə az qala açıq səmada şimşək effekti yaradıb. Hatırladaq ki, təyinatla bağlı dövlət katibi belə deyib: "Mən səfir Filip Rikeri Qafqazda danışıqlar üzrə baş məsləhətçi təyin edirəm." Riker bu vəzifədə ATƏT-in Minsk qrupunun Amerikalı həmsədri və bu kritik dövrdə Cenevrə beynəlxalq müzakirələrində ABŞ-ın aparıcı danışmanı olacaq. Riker Avropada və beynəlxalq təşkilatlarda böyük təcrübəsi var. Rinkenin sözlərinə görə ABŞ bununla Dağlıq Qarabağ münaqişəsinin uzun müddətli siyasi nizamlanması üzrə danışıqlarda Ermənistan və Azərbaycana kömək etmək öhdəliyi götürür.